Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Məşhur Azərbaycanlı teleaparıcı Şamil Familli vəfat edib. Oxu24.com xəbər verir ki, bu barədə Ağ telekanalı məlumat yayıb. Qeyd edək ki, Famillinin ölüm səbəbi açıqlanmayıb. Xatırladaq ki, Familli 1990-cı illərdən bəri televiziyada çalışıb. Son illərdə Ağ televiziyasında Bazar Düzü proqramının aparıcısı idi.